aşkın bir bahanedir. Sürenden hoşum gelir. Maşın gelen toz. Hamı genç dedi, hamının üreğinde bir sevgisi var, eşki var dedi. Ben de zaman olmuşam aha. Yani maşın bir bahanedir, maşından hoşum gelir. Maşın bahanedir, o süren var. Süren hanım olanda o der ki, sürenden hoşum gelir. En çok da hanımdan bu hırsı bahanedir. Onlar bilir ki ben onlardan danışıram. Elini keçip yaşım, yar yadıma düşen de, tambur olur sirdaşım, yardan ay. Zaqatala sakini Məhəmməd Məhəmmədov son vaxtlar ifaları ilə sosial şəbəkələrdə, xüsusən TikTokda məşhurlaşıb. Onu daha çox maşın bir bəhanədir, sürəndən xoşum gəlir misraları ilə tanıyırlar. Gənclərin ürəyinə bir az da yol tapmaq üçün, bax o sizin dediyiniz, belə bir bayatılara müraciət elədim, belə bir bayatılar yarandı qəlbimdə. Bəlkə də belə fikirləşmirdim, mən bir bayatı kimi onu oxumuşdum, amma gördüm ki, bunu həqiqətən də həmsi xanımlar olsun, bayılar olsun, gənclər daha çox sevdilər. Məhəmməd Məhəmmədov 30 ildir musiqiçi kimi fəaliyyət göstərsə də, son dövrlərdə qazandığı məşğulluq toylarının sayını da artırıb. Mənim mahnılarım populyar olduqca, məni tanıdıqca bütün Azərbaycanda, nəinki Rusiyadan, Avropadan mənə zənglər gəlir ki, sizin mahnılarınız qulağı asırıb, sevirlər. Çalış ləzgiya var, millətin nə fərqi var, Saxur İngilaya tatar, hamızın bir yurdu var. O da Azərbaycandır, qoyun ki dünya bilsin, Qarabağ Azərbaycandır. Musiqi, bir de sevgiye sərhəd yoxdur. Bak bu gördüğünüz musiqi aləti bizim avar xalqına məxsus olan, çox qədimi olan bir musiqi aləti, tambur adı. Şuşa festivalında iştirak etmək üçün bizi dəvət eləmişlər. Məhəmməd Məhəmmədov özünün TikTok sosial şəbəkəsindən istifadə etmədiyini, ifalarını həmkarlarının paylaşdığını bildirib. Kimi gəlib idi xoş gəlib, bu yerlərə xoş gəlib, bizim Baku TV-miz Zaqatalaya xoş gəlib, bizim Baku TV-miz Zaqatalaya xoş gəlib.